Şuşa zirvəsi birazdan başlayacaq. Qonağım Türkiyə Prezident Aparatının Təhlükəsizlik və Xarici Siyasət Şurasının üzvü Aygün Attardım. Aygün xanım, sizi Şuşada görmək çox xoşdur, xoş gəlmişsiniz. Bugün çox mühüm sənədlər imzalanacaq. Bu sənədlərin əhəmiyyəti barədə nə deyə bilərsiniz? Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın Azərbaycan Prezidenti Müzəffər Ali Başkomandan Sayın İlham Əliyevin dəvəti ilə Şuşaya gəlməsi tarixi bir hadisədir. Çünki bugün burada imzalanacaq sənədlərlə birlikdə eyni zamanda əsas əhmiyyət kəsb edən məsələ odur ki, Şuşanın sadəcə Qafqazın deyil, bütün Türk dünyasının mədəniyyət paytaxtı olma şuarını irəli sürmüşdü və mədəniyyət paytaxtı olaraq elan eləmişdi cənab prezident. Şuşa ilə bağlı fikirlərini söyləmişdi. Türkiyə prezidentinin Şuşada Azərbaycan prezidenti ilə birlikdə Türkiyə-Azərbaycan münasibətlərini daha da inkişaf etdirən müqavilələrə imza atması Azərbaycan prezidentinin Şuşa ilə bağlı söylədiyi bütün fikirləri dəstəkləyən və birgə imza ilə bunu taclandıran bir addımdır. Ona görə son dərəcə əhəmiyyətlidir. Təbiətinə baxdığımız zaman bilirsiniz, gözəlliyini görürsünüz. Bütün mənlə birlikdə olan heyət ki, çox qələbəlik bir heyət biz bura gəlmişik. Hamı eyni şeyi söylədi ki, Avropanın ən gözəl tətil şəhərlərindən daha gözəl olan bir yer. Çox qısa zamanda çəkilən zəfər yolunu gördük. Qəlbimiz qürurlandı, riqqətə gəldi. Çünki bu ölkə prezidentinin sadəcə ağıllı Müzəffər Ali Baş komandan deyil, eyni zamanda da quruculuq işləri ilə bağlı novator ruhunun da göstəricisiydi. Mən aylar əvvəl Şuşa işğaldan... Mən onu demək istəyirdim ki, siz bizim əməkdaşdan, biz demişdik ki, sizin üçün Şuşadan torpaq gətirsin və biz onu sizə gətirdik. İndi siz Şuşa torpağındasınız. Sizin hisslərinizi bilmək istəyərdim. Mən burada haqsızlıq eləmək istəmirəm. Obyektiv bir şəkildə Türkiyədən gəldiyim üçün əməkdaşın da ismini deyəcəm. Mən Mir Şahin Bey'dən xahiş eləmişdim. İsa bulağından da, Cıdır düzündən də mənə torpaq gətirmişdi. Mən o torpağı özümlə təyyarə ilə birlikdə Bakıya götürmüşdüm. Üzr istəyirəm, Ankara'ya götürmüşdüm. Bakıdakı əzizlərimin məzarlarının üstünə səpmişdim. İndi özüm o torpağa ayaq bastım və təbii ki, Şuşaya ayaq bastığım ilk dəqiqədə eləməm gərək Kən hadisəni elədim, əyildim diz üstə, torpağı öpdüm. Aygün xanım, bu çox şərəfli bir gündür ki, biz bugün buradayıq, bəli Şuşa zirvəsindəyik və siz də burada iştirak edirsiniz. Bilmək istəyərdim ki, regionda Türkiyə-Azərbaycan əməkdaşlığının əhəmiyyətini də qısa şərh edəsiniz. Bəli, mən sizə təşəkkür edirəm bu sual üçün. Çünki dünən NATO zirvəsindən bura gəldi gecə yarısı prezident. Biden'dan və Avropanın önəmli liderləri ilə görüşdükdən sonra Azərbaycanda boy göstərməsi çox əhəmiyyətlidir. Cənubi Qafqaz bölgəsinin barışı və inkişafı nöqteyi nəzərindən çox əhəmiyyətlidir bu zirvə. Siz görəcəksiniz, çünki mənim bir az məlumatım var, ilkin məlumatım, amma burada söyləmək istəmirəm etik olaraq. Hər iki ölkə prezidentin açıqlamalarına şahid olacaq bərabər. Onda görəcəksiniz ki, bölgənin bütün ölkələrinin bu inkişaf prosesi içərisində iştirak etməsinə arzu edən çox qüvvətli bir millət, iki devlət prinsipini əzimli bir şəkildə həyata keçirən güclü, qudrətli iki liderin biraz sonra açıqlamaları və imza törənini görəcəyik. Çox xoşbəxtəm. Mən sizin efir aracılığı ilə şəhidlərimizin ruhu qarşısında saygıla baş əydiyimi bildirmək istəyirəm. Müzəffər Ali Başkomandanın ətrafında kənətlənən tək yumruq olan qəhrəman Azərbaycan xalqına hörmətlərimi bildirmək istəyirəm. Gözün aydın vətən. Təşəkkür edirəm, bir daha sizi təbrik edirəm. Xatırladım ki, bizimlə birbaşa bağlantıda Aygün Attar idi, Türkiyə Prezident Administrasiyasının Təhlükəsizlik və Xarici Siyasət Şurasının üzvü. Real TV-yi izləməyə davam edin, az sonra yenidən yayımda olacaq.